Paintball, ekstrem idman növü. Bu şənbə istirahətimizdə biz paintball oynayacağıq. Bax bu uşaqlarla. Odur ki, biz başladıq. Hörmət tamaşaçılar, hazırda biz geyinmə soyunma otağındayıq. Paintball nədir? Paintball necə oynayırlar? Təhlükəsiz qaydaları paintballda varmı? Bu haqda istəyirdi bizə məlumat verərdiniz. Paintballda bir çox təhlükəsizlik qaydaları var. Məsələn, paintballda oynanılan zaman hədəflər 5 metrdən daha uzaq olmalıdır. Əks təqdirdə böyük zədələr verə bilər, uşaqlar yaralanıb eləyə bilərlər. Məsəl üçün, onun üçün maskalar geyindirilir, uşaqlara brazletlər xüsusi geyindirilir. Oyunun təhlükəsizliyi texnikasını qorumaq üçün və silahlardan istifadə qaydalarını oyunun girişində özüm başa salmalıyam, yəni oyunun girişində olacaq. Sizcə maraq varmı paintballa hazırda? Məncə maraq var. Həmən 2002-ci ildə Qarabağ Paintball Klubu olaraq bizim bizdə paintball yarandığına görə paintballa maraq olmasaydı, yəni indiyə qədər paintball qalmazdı Azərbaycanda. Biz bilirik ki, maraq çoxdur. Yəni hər yaş dövründə gəlib burada paintball oynayanlar olur. İndi biz paintball oynamaq istəyirik bu uşaqlardan komanda şəklində. İndi biz komandaya bölünəcəyik. İndi paltarlarımızı dəyişmək istəyirik. Biz istərdik ki, bizi başa salasınız. Necə geyinirlər, hansı təhlükəsiz qaydalarını bilməliyik. Geyinə-geyinə başa salarsınız. Odur ki, biz başladıq. Qoruyucu jiletlər geyinilir. Qoruyucu jiletlər geyinilir. Sonra isə xüsusi maskalardan istifadə edilir. Hansı qaydalar var paintballda? Paintball 2-3 oyun növü var. Məsəl üçün, birinci növ amerikanski sayılır. Orada bir güllə hədəfin arasından dəyməyindən asılı olmayaraq bir güllə dəydisə, həmən oyuncu oyundan kənarlaşdırılır, ölmüş hesab olunur. İkinci növdə belə bir var ki, iki güllə bədəndən, ikinci variant belə ki, iki güllə bədəndən və yaxud da bir güllə başdan dəydisə, həmən adam ölmüş sayılır, orada qırağda gözləyir, ikinci rounda qədər. Biz indi hansı qaydadan oynayacağıq? İndi sizin özünüzlə razılaşacaq, hansı variantı seçsəz, ən məsləhətçisi axırıncı variantdır. Məsəl üçün, güllələr qıtarına qədər oyun oynanılır. Komandaların əməyən komandamasıdır, iki kapitan olsun da. İki kapitan olsun, kapitanı seçsinlər oyunda. Kapitanın bir, öbür uşaqlardan kim olur? Mən. Sən. Biri sən. Neçə nəfər seçsin, kimi seçirsin sən? Qalanlar kimdir? Mənlə kim oynayır? Beş nəfər o komandadır, beş nəfər bizim. Dörd nəfər orada, dörd nəfər. Səkiz nəfər deyilik. Hörmət tamaşaçılar, gördüyünüz kimi biz silahlanmışıq. Artıq oyun oynamağa hazırıq. Hal-hazırda indi nə edirik? Mənə hal-hazırda Hər silaha 200 patron doldurur. Deməli, iki komanda bölünür, iki komanda oynayacaq. İndi hal-hazırda patronları dolduraq, ondan sonra oyun başlayacaq. Ekstrem dolu paintball birazdan başlayacaq. Güllələr neçə metrdən atılmalıdır? 5 metrdən qabağı olmaz. Yəni, 5 metrdən qabaqda güllə atılsa, elə bir zədə yetirə bilər. Elə bir bədəndə şişdən əmələ gələr. Qaq, bu yandırar bədəndə. 5 metrdən uzaq? 5 metrdən uzaq. Ona qarşı da bizdə qoruyucu şlemlər var ki, həm şlemlər, həm qoruyucu jiletlərimiz var ki, bədənə xəsarət yetirməsin. Hazırda biz tam təhlükəsizik. Bəli. Amma bir nəfər təhlükəsiz deyil. O bizim operator bir qarib. Oyun gedən vaxtı kimin silahında problem olsa, silahı bu formada qaldırsın, yaxınlaşsın bizə. Silahın problemini həll eləyək, silahı oyuna qaldır, oyuna qaytaraq. Hörmətli tamaşaçılar, biz başladıq. Qalibiyyət bizimlədir.
Ekstrimlə dolu. Bu oyun yavaş-yavaş sona çatır. Sağ olun, salamat qalın. Gələn həftəyə qədər.